niye xüsusən ancaq həc mövsümündə bu fikirlər oyanır? Amma çox maraqlıdır. Bunu deyənlər, məsələn, mən demirəm hamısı qərəz niyyətinlə deyil, amma çox vaxtı, məsələn, görürsən, eşidirsən, heç bəzən də yardımdan uzaq olan insanlar, heç məsələn, imkanı olub yardım etməyən insanlar belə görürsən dilə gəlir. Və niyə görə də xüsusən də həc mövsümü vaxtı? Olmaz mı məsələn sən bunu başqa bir günlərdə də deyəsən, başqa illərdə deyəsən? Bu çox da səmimi görsənmir. Dəyəri dəyərlə vurmalıdır. Bunda nəsə bir qərəzli var, bunda nəsə bir xoş fikir görünmür. Hansısa turistik istirahət üçün gedən on minlərlə xətt çəkən insanlar gedir, gəzir, dolanır, istirahət eləyir. Onlar haqqında biz bir söz demirik. Bəlkə məsələn onlara da bir müraciət olunsun. Öz istirahətinizdən kəsəsiz o imkansızlara, əldən düşmüşlərə, ehtiyaclı insanlara kömək eləyəsiniz, bəlkə onlara müraciət eləyəsiniz. Əleyhissalam kimi bir şəxs vəsiyyətnaməsində Allah, Allah, sözü Allah tapşırıram nəyi? Allah evini boş qoymayın. Nə qədər ki, boş qoymamsız, yəni Allahın nəzəri üstünüzdədir. O gün ki, Allah evini boş qoydunuz, bilin ki, bəla başınızın üstündədir.